lazımdır, Füzuli rayonunun baş həkiminin də necə ifşa eləməyin, necə lazımsa, Natişkiro mənə işitsin. Bax, indi hal-hazırda indi bura bir məlumat verdim. Füzuli rayonundan onkoloji xəstə var, bu dəqiqə evində ağır durumda olan Abbasov Əli, bizim rayonda onu gözəl tanıyırlar oğlanı. Bax, bu dəqiqə can verir. Mənə müraciət eləmiş ki, mənə köməkli elə, mən gəldim bura. Təzəndən mən bura müraciət elədim, onu görə, amma sizin işiniz idi. Cənab Nazir, buradan sizə müraciət edirəm, Səhiyyə Nazirliyinin binasından, içərisindən. Mənim bax indi hal-hazırda müraciətimi, mənim verdiyim ərizə düzgün araşdırılmayıbdır. Burada da mən belə başa düşürəm ki, buradan ora gedənlər adamlar düzgün araşdırma aparmayıblar. Gediblər orada yeyib, içiblər, qəşəcən istirahat edirlər, dönüb qayıtlar gəliblər bəli. Mən yenə də deyirəm. Füzuli rayonu səhiyyəsində bax indi ikinci ərizəmi yazdım. Təzədən bir də verdim sizə. Mən ərizəmi vermişəm bura. Və bir də verdim. Deməli, ərizəmin verilmə tarixi də bax hal-hazırda. Acıyev Bayram 26/8/2019. Bax bu da mənim telefon nömrəmdir. Bax bu da mənim ərizəmdir. Bax görsə təzədən mən bir də verdim ərizəni. Bu surətindir. Oradan çıxartdım. Bax mən bir dənə ərizə verdim. Bax ərizəmdə qeyd elədim. Cənab nazir, xahiş edirəm. Mənim bax qeyd elədim. Mən burada qeyd elədim ki, hörmətli Oqtay müəllim, sizə mənim böyük hörmətim var və səhiyyə ilə bağlı olan problemlərin də qarşısına, müxalif yönlü insanların qarşısına çıxan mənəm, Hacıyev Bayram. Ancaq mənim burada apardığı səhiyyə ilə bağlı Füzuli rayonunda və burada aparılan araşdırma məni məcbur eləyirlər ki, məni məcbur eləyirlər ki, bunlar məni məcbur eləyirlər ki, mən əynimdəki pencəyə çıxardım. Mənim əynimdəki pencəyə mən buradan çıxardım ki, bunlar görsünlər ki, soyunmaq necə olur. Bax, mən deyirəm, bax, mən pencəyimi çıxardıram hələ. Mənim əynimdən hələ indiyənə kimi heç kim pencəyə çıxartmamışdır. Ancaq burdakı qanunsuz əməllərə göz yuman insanlar, bax, burdakı o maliyyə şöbəsinin müdürü də azaddır, bilmirəm kimdir. Və onun komandası necə gedib araşdırıblar, faktları necə araşdırıblar, Füzuli rayonu xəstəxanasında ayrılan dərmanları apteklərdə necə satırlar, onları niyə ifşə eləmədilər? Füzuli rayonunun mərkəzi xəstəxanasının balansında olan 30 dənə maşında, bilmirəm 40 dənə maşında onlar necə işlərli və onlara gündəlik benzindir, dizeldir, hara gedir. Füzuli rayonunun baş həkimini Lankruzerlə vız ayına gedir, vız bayına gedir. Bizə də deyir ki, biz tərəqqi medalı almışıq. Tərəqqi medalı cənab prezident verib, cənab prezident də o insanları tanıyacaq. Füzuli rayonuna inşallah tezinlə doğma bizim Füzuli rayonu inşallah biz qaydana kimi o indiki sizin Füzuli rayonu onlar oturan Füzuli rayonu icra başçısının mavini Bağır Aslanov mənə eşidirsiniz bilirsiniz də mən nə deyirəm yığışdırın bu həngamə enerji korrupsiya faktlarını heç kim gizlədə bilməz nə də Səhiyyə Nazirliyində baba bura bizim dövlətimizin Səhiyyə Naziridir burada oturanların hamısı cənab prezidentimiz etimad göstərir burada otuzdurubdur bunları görsə mənə deyirlər ki get ver məhkəməyə kimi verim məhkəməyə gedim Natiş Şükürovu Dövlətin büdcəsinin baş həkimi orada dağıdır. Gedim orada verin Füzuli rayon məhkəməsinə ki, ala buradan araşdır. Onlar da sizin deyəni deyir. Hansı məhkəməni deyirsən? Məhkəmənə mən nəyə görə məhkəməyə verməliyəm? Əgər sizin bu boyda qurumunuz deyə bax burada görsən Səhiyyə Nazirliyinin binası var. Burada Skorpomşu binası oldu. Mənim atam. Ay cənab nazir. Əli İnsanovun, korrupsionerin, rüşvətxorun, müxalif yönlü bir insanın rəhbərliyinin altında o baxları bura Skorpomşudur. Mənim atam, bax, indi gördüyünüz o qəbul otağında reanimasiya otağı idi. Mənim atam pulumuz olmadı. Ay Füzuli rayonunun baş həkimi. Bizim pulumuz olmadı. Mənim atam, bax, burada rəhmətə getdi. Meydin də o qapıdan çıxartdıq. Deyə bax, orada gördüyünüz qapıdan. Bura Skorpomşu binası idi. İndi olub nazirlik. Mənim atamın meydi buradan çıxıbdı. O vaxtki Əli İnsanovun korrupsionerin, rüşvətxorun və cənab prezidentin siyasi kursunda sədaqətli olmayan bir məmur hal-hazırda indi müxalif yönlüdür. Vaxt var idi, Ulu Öndər Heydər Əliyev idi, indi olubdur müxalif dövlətimizin gördüyü cənab prezidentimizin daxili və xarici siyasətin dəstəkləməyən bir məmur. İndi burada otururlar, bizə nağıl danışırlar. Füzuli rayonun baş həkimi düz işləyir. Füzuli rayonun baş həkimi bunu elədir. Füzuli rayonun baş həkimi hoqqabazlıq edir. Füzuli rayonun baş həkimi korrupsiyanın içində boğulur. Keçir xiyar plantasiyasından danışsın. O maliyyəni hardan alırlar bunlar? Bunlar hardan alırlar? Ay, burada oturan deyil, bax burada oturan məmurlar. Füzuli rayonun baş həkimi bizneslə məşğuldur. Siz təsəvvür edin, özü mərkəzi xəstəxananın baş həkimi. Qardaşı, Oradis, bilmirəm, qardaşı bir xəstəxananın, rayonun içində. O biri qardaşı oğlu, poliklinikanın müdürü. Nə bilim, biri orada arvadı, həyat yoldaşı. Kadrlar şöbəsində işləyir, özü də saxta əlilliklə çıxıbdır pensiya. Gedin araşdırınlar, indi mənə deyirlər ki, kompüterə vırırıq, o çıxmır. Yaqın da təmizləyib də Salih babayı, valla canı sağ eləsin, təmizləyə gedir. İndi bunlar hansı şəffaf?